Sizlerle görüşmek fırsatı benim için çok önemlidir ve ben elbette ki sizinle bazı vacib bildiğim mətləbləri paylaşmak istedim. İlk növbədə onu vurgulamak istedim ki, Azərbaycanda uzun illerdir ki, tək partiyalı sistem yaratmağa çalışır İlham Əliyev. Müxalifəti məhv etmək, gəncləri siyasətdən uzaq tutmaq, insanların öz taleyinə biganə qalmasını təmin edəmək. Budur hökumətin rəsmi siyasəti. Hökumət hər şey eləyir ki, gəncliyin başı ikinci dərəcəli məsələlərlə qarışsın, amma öz taleyinə sahib çıxmasın. Gəncləri qorxudurlar ki, siyasətə gəlməsinlər. Bugün siyasətin, mübarizənin önündə olan cəbhəçi gəncləri də həddindən artıq çox sıxılırlar. Sıralarınızda keçmiş siyasi məhbuslar var. Onlarla nəfər inzibati qaydada həbs olunanlar var. Polis zorakılığına məruz qalanlar var. Amma cəbhəçi gənclik həbsxanalardan keçərək, polis zorakılığını gözə alaraq, təhsilini davam etdirərək, mübarizəsini davam etdirir, Azərbaycan gəncliyini bütövlükdə taleyinə sahib çıxmağa çağırır, şəxsi bir nümunə göstərir. Çünki siz görürsünüz, fərqindəsiniz ki, Azərbaycanda hər kəsin vəziyyəti pisdir. Amma ən çox zərbə gəncliyə dəyir. Nəyə görə? Vaxtında biz də mübarizəyə başlayanda gəncliyik. Mən tələbə hərəkatından siyasətə gəlmiş adamım. Amma mənim nəslim və hətta məndən sonraki nəslim də gəncliyini məhv etdilər, istismar elədilər. Bizim gəncliyimiz avtoritar rejimlə mübarizədə keçdi, hüquqsuzluq şəraitində keçdi. Azərbaycanın neçə nəsil gəncliyini bu şəkildə sıxdılar, əzdilər, azad gənclik yaşamağa imkan vermədilər. İndi sıra sizindir. Siz öz gəncliyinizin də bir ailə hakimiyyət tərəfindən məhv edilməsinə imkan verməməlisiniz. Və ölkəni dəyişməyin tək yolu mübarizədən keçir. Baxın, bugün bizim həsədlə baxdığımız azad, demokratik, firavan dövlətlərin hamısı nə zamansa, onlar da qeyri-demokratik idi. Nə zamansa, avtoritar liderlərin əsarəti altındaydılar. Amma xalqlar barışmadı bu vəziyyətlə. Mübarizə apardılar və öz ölkələrində demokratiyanı qurdular. İndi Azərbaycan xalqının da sırasıdır ki, daha yaxşı ölkə haqq etmək üçün ölkədə hüququn aliliyini, inkişafı, demokratiyanı, hüquq və azadlıqların təmin olunmasını təmin etmək üçün mütləq mübarizə aparmaq lazımdır. Öz-özünə ölkə demokratikləşməyəcək. Bəli, Azərbaycan hakimiyyəti qəsdən sərt davranır. İnsanları, xüsusilə gəncliyi qorxutmağa çalışır. Gəncliyə mesaj verir ki, əgər mübarizəyə qoşulsanız, cəbhəçi gənclər kimi siz də həbs oluna bilərsiniz, işsiz qala bilərsiniz. Və Azərbaycan gəncliyinin qarşısında indi bir dilemma var. Bugün buradan sizin də adınızdan Azərbaycan gəncliyinə müraciət edirəm. Bəli, bizim seçim imkanımız var. Ya bir ailənin sonsuz əsarətini qəbul edib, öz ölkəmizdə, öz vətənimizdə əsarətdəki kimi yaşamağı qəbul edirik. Taleyimizə sahib olmaqdan vaz keçirik. Yalnız bir təhər qarnımızın tox olması haqqında düşünürük, böyük ideallarımızı qurban veririk ölkəni istismar edənlərə ya da o qorxu buxovuna qalib gəlirik. Deyirik ki, biz o xalqıq ki, biz o xalqın övladlarıyıq ki, vaxtı ilə Rusiya imperiyasına meydan oxuyub. Sovetlər İttifaqının dünyanın gerçək super dövləti olan zaman 800 zirehli texnika ilə 32 min ordu ilə Bakıya girişinin qarşısını silahsız Azərbaycanlılar əliyalın qarşılayıblar. Onlar idi bizim atalarımız, siz gəncliyin ataları idi, anaları idi həmin adamlar. Azərbaycan xalqı tarix yazıb. Birinci və ikinci Qarabağ savaşında qorxusuzluğun tarixini yazıb. Heç bir xalqın bizə yuxarıdan aşağı baxmaq imkanı yoxdur. Azərbaycanlılar qərar verəndə qorxularına qalib gələ bilirlər. Və biz bunu sonuncu dəfə ikinci Qarabağ savaşında gördük. Məmnunam ki, aramızda həmin savaşın qəhrəmanları da var. Qazilərimiz var. Təəssüf ki, şəhidlərimiz də oldu. O cümlədən cəbhəçi gəncliyi içindən.
Allah onlara rahmet eylesin. Ama onlar bir numune yarattılar. Azerbaycan halkının korkmazlık, cesaret numunesini bir daha yaşattılar. Bir daha bütün dünyaya beyan ettiler ki Azerbaycan halkı sabırlıdır, dözümlüdür. Ama bir gün ayağa kalkmağı var. O ayağa kalkanda yüzünü görme. Kimse onun karşısında duruş getirebilmez. Necə ki torpaqlarımızı işğal altında saxlayan qüvvə Azerbaycan gəncliyinin o tərs yüzünü gördü və torpaqlarımız Azerbaycan gəncliyinin rəşadəti ilə azad olundu. Mən inanıram, sadəcə inanmıram, əminəm. Azerbaycan gəncliyi bir gündə öz cəsarətini onun hakimiyyətinə, sərvətinə, hüquqlarına əl qoyanlara göstərəcək və Azerbaycan dünyada yenidən ilin xalqı olacaq. Bəli, bugün hamımız o çətinlikləri görürük biz. Ölkədəki gənclərin hər 20-25 nəfərindən biri iş tapa bilir. Gənclər arasında işsizlik bu səviyyədədir. Azərbaycan təhsili məhv edilir və onun ən çox zərər çəkmişi Azərbaycan gəncliyidir. Ölkə əhalisinin milyonlarla hissəsi evsiz, ailə həyatı qura bilmir, gündəlik çörəyə möhtac vəziyyətdə yaşayır. Ölkə uşaqları uşaq pulu almadan, yoxsulluq içində böyüyürlər. Azərbaycan əhalisinin mütləq əksəriyyəti yoxsulluq, kasıblıq şəraitində yaşayır. Azərbaycan hakimiyyəti isə zülmün vintlərini daha da sıxlaşdırır. İndi hətta onlayn alış-verişi də məhdudlaşdırıblar, ondan da büdcəyə pul keçirməklə məşğuldurlar. Avtomobillərin üzərində də rüsumları artırıb büdcəni bu yolla doldurmaq istəyirlər. Amma özləri offshorlara milyardları daşıyırlar. Bugün kəndinin dərindən son ümid olan torpağını, suyunu alırlar. Ölkənin bütün bank gəlirlərinin 65%-i hakim ailəyə məxsus üçcə bankın əlində cəmləşir. Ölkənin bütün sərvətləri bir neçə ailənin əlində cəmləşir. Və Azərbaycan gəncliyi, bu məğrur gənclik bu vəziyyətdə həmin o bir qrup, əgər ölkədə demokratiya və qanunçuluq olsaydı, əslində heç kim olası, heç bir bacarığı ilə fərqlənməyən həmin o oliqarxların fəhləsi olmağa məhkum edilir. Azərbaycan gəncliyi belə bir ədalətsizliklə üz-üzədir. Səsini çıxaranın taleyi qaranlıq olur, həbs eləyirlər, zorakılığa məruz qoyurlar və Azərbaycan gəncliyi bunun hamısının fərqindədir. Azərbaycan gəncliyi onun fərqindədir ki, 2-ci Qarabağ savaşında sizlərin böyük rəşadəti ilə, qanı ilə, canı ilə azad elədiyi torpaqlar yenidən mübahisələndirilir. Həmin şəhidlərimizin, qazilərimizin qanı hesabına azad olunmuş torpaqlarımız bu gündə mübahisələndirilir. İlham Əliyev bəsləyirdi ki, münaqişə bitdi, tarixdə qaldı. Bəsləyirdi ki, Ermənistan kapitulyasiyanı qəbul elədi. Bəsləyirdi ki, artıq Qarabağ olmayacaq, separatçılar olmayacaq, Azərbaycan ərazi bütövlüyü təsdiq olundu, bərpa olundu. Heç biri olmadı, heç biri gerçək çıxmadı. Azərbaycan torpaqlarında yenə də o silahlı separatçılar meydan oxuyurlar bizə. Yenə də beynəlxalq aləmdə haqlıykən Azərbaycan hakimiyyətinin yaratma siyasətinə görə haqsız duruma düşmüşük. Ölkənin xarici siyasəti, vaxtı ilə hakimiyyətə yaltaqlanmaq istəyənlərin əlində əsas şüar olan daxili siyasəti ilə işim yoxdur. Amma İlham Əliyevin xarici siyasəti yaxşıdır deyənlərin hamısı bir yerdə iflas etdi. Çünki ölkənin xarici siyasəti iflas edir. Bugün Azərbaycan demək olar ki, bütün aləmlə həm demokratik, həm qeyri-demokratik dünya ilə qarşı durma şəraitindədir. Avtoritar rejimlər də bizə qarşıdır, bizə meydan oxuyur. Demokratiya samitində də biz kənarda qalırıq. Budur Azərbaycan hakimiyyətinin Azərbaycana gətirdiyi perspektiv, inkişaf. Və Azərbaycan gəncliyinə ən böyük haqsızlıq veteranlara, qazilərə, şəhidlərimizə olan haqsızlıqdır. Bu zəngin məmləkətin şəhidinin ailəsinə İlham Əliyevin dediyi o acından ölən Ermənistanda özünün ölmüş hərbisinə verildiyindən 4 dəfə az qan pulu verilir. Eləcə də qazilərimizə, veteranlarımıza verilənlər bugün indi Şuşaya tur təşkil edirlər.
İki günlük sefer 370 manat. Veteranın bir aylık muavineti 80 manat. Ve veteranın muavinetini artırmak var da düşünmüyorlar. Gazileri köreye mühtaç ediyorlar. Ölkede milletimize bu galebeni kazandırmış gazilerimizin intiharı ard arda gelir. İnsanlar hayatına küstürülür. İnsanlar mecburen intihara sevk edilirler. Budur Azerbaycan gençliğinin gerçek durumu. Bu vaziyeti kim yaradı Azerbaycan'da? Azerbaycan'ın merd oğullarına kıymet vermeyen, Azerbaycan gençliğinin hakkını kıymetlendirmeyen, Azerbaycan gençliğine, hemen o gazilere, şehitlere, veteranlara nankörlük eden hakimiyet. Bəli, bu məhz nankörlüktür ki, canı qanı bahasına torpaq əldə etmiş, milletimizi qalib eləmiş, milletimizin qəddini düzeltmiş o igidlər. Aralarında sizler de varsınız. Ayda 80 manat veteranlık muamiletine layık gördüler. Bəs müharibə zamanı deyirdiler ki, ölkə dəyişəcək. Daha azad olunan torpaqlarda korrupsiya olmayacak. Daha rüşvət meydan sulamayacak. Daha haksızlık olmayacak. Güya mütəssir olmuşlar Azərbaycan xalqının rəşadətindən. Uşaq pulu almadan böyümüş, yoxsulluqda, daxmalarda böyümüş Azərbaycan gəncliyinin hamılıqla düşmənin üzerine getmesinden güya mütəssir olmuşlar. Bəs deyirdiler ki, daha evvelki kimi olmayacak. Hanı o verdiler. Tələb edirik biz. Neye göre? Azerbaycan oğullarının qanıyla suvarılmış o torpaqlarda, o azad edilmiş torpaqlarda yeniden korrupsiya tübyan edir. Milyardlarla pullar xərclənir. Bərpa adı altında. Onların hansı tenderlerde keçirilir? Neye göre yalnız eyni şirketler, hakim aileye ve desteğe yakın şirketler bu tenderleri hayata geçirdir? Neye göre o torpaqların bərpasında, o torpaqların yeniden kurulmasında veteranlar, gaziler, o torpağın evlatları esas rol almırlar? Yine de bu ülkenin servetleri eyni adamların, mahrumiyeti eyni adamların. Azerbaycan halkı, Azerbaycan cemiyeti, gençliği farkında olmalıdır. Hökumət bizə belə bir oyun qaydası təklif edir. Bütün sərvətlər və səlahiyyətlər bizim, yəni hökumətin, bütün məhrumiyyət və fədakarlıqlar sizin. Azərbaycan cəmiyyətinin, Azərbaycan gəncliyinin. İndi siz Azərbaycan gəncliyi özünüz üçün bu qərarı verməlisiniz. Siz doğrudan mı belə hüquqsuz, belə ədalətsiz şəraitdə bu ölkənin davam etməsinə barışacaqsınız? Yəni doğrudan mı Azərbaycan gəncliyi bir çoxları kimi yalnız ölkəni tərk etməkdə görəcək çıxış yolunu? Azərbaycan gəncliyi nəhayət özünə qayıdıb, o cəsarəti ilə, o təşkilatçılıq bacarığı ilə mübarizəyə qoşulub, vətəninə, dövlətinə sahib çıxmaq qərarını nə zaman verəcək? Mən inanıram ki, Azərbaycan gəncliyi dünyada baş verən bu dəyişikliklərin fərqindədir. Avtoritar rejimlərinin sayının barmaqla sayılacaq qədər azaldığının fərqindədir. Mən hiss edirəm, görürəm bunu ki, Azərbaycan gəncliyi dəyişikliklərin Azərbaycana da çatacağını gözləyir. Amma heç kim onu gözləməsin ki, bu beynəlxalq dəyişikliklər avtomatik olaraq bizim mübarizəmiz və fədakarlığımız olmadan Azərbaycanda dəyişiklikləri gətirib çıxaracaq. Xeyr, belə olmur. Avtomatik olmur, öz-özünə olmur. Bugün demokratik olan ölkələrin heç birində belə asan olmuyor. Hamı əziyyət çəkib, hamı məhrumiyyət yaşayıb. Və biz də Azərbaycan xalq cəbhəsi gəncliyi olaraq yenidən nümunə olmalıyıq. Xalqımıza nümunə olub deməliyik ki, bəli rejim avtoritardır. Bəli rejimin avtoritarlığından bütün dünya danışır. Hüquqlar qadağan edilir, azadlıqlar tapdalanır. İnsanlar qanunsuz olaraq həbsxanalara göndərilir. İşkəncə adi haldır. Amma bu vəziyyətdə də Azərbaycan gəncliyi sizlər göstərirsiniz ki, mübarizəni davam elətdirmək mümkündür. Bəli, bu şəraitdə də mümkündür. Siz hər fürsətdə Azərbaycan xalqına bu mesajı verməlisiniz ki, biz çarəsiz deyilik, itaətkar olmalı deyilik, bu zülmə boyun əyməli deyilik, təşkilatlanmalıyıq və hətta bu məhdud şəraitdə də mübarizə aparmaq mümkündür. Buyurun, cəbhəçi gəncliyə baxın.
tərqindəyəm. Asan olsaydı, başqa təşkilatlar da ayaqda olardı. Asan olsaydı, gənclik daha çox təşkilatlanmış olardı. Baxın, qonşu Gürcistana, nə qədər vətəndaş cəmiyyəti fəalları var, nə qədər gənclər təşkilatları var. Başqa ölkələrdə həmçinin bir-bir sadalamaq istəmirəm. Bəs Azərbaycanda nəyə görə belə bir təşəbbüskarlıq yoxdur? Nəyə görə Azərbaycan gəncliyi ayaqda görünmür? Çünki orta məktəbdən başlayaraq, ali məktəbdə, hərbi xidmətdə, iş yerində, ailələrdə, hər yerdə Azərbaycan gəncliyini sıxırlar. Hər yerdə Azərbaycan gəncliyini başa çağı olmaq, sözə qulaq asmağa, itaət eləməyə, dözümlü olmağa, bir təhər başını saxla, başqası ilə nə işin var təbliğatı ilə təşəbbüslərdən məhrum eləyirlər. Azərbaycan gəncliyinin öz gücünə inanmasına imkan vermək istəmirlər. Ona görə çətindir. Ona görə çox az sayda təşkilatlar indi ayaqda qala bilir. Gənclər təşkilatları əvvəlki qədər təşkilatlana bilmir. Amma dediyim kimi, cəbhəci gənclik ki ayaqdadır və siz paralel olaraq həm təhsilinizi davam elətdirirsiniz. Mənim üçün çox xoşdur bu günləri deyim ki, xalq cəbhəci gənclərinin rəhbər heyətindən 10 nəfər təqribən xarici universitetlərdə təhsillərini davam edətdirir. Ali Məclisin sədri olmaq şərti ilə. Onları buradan alqışlayır, onlar yüksək səviyyəli kadrlar kimi qayıdacaqlar. Çoxlu sayda insanlarımız həbsxanalardan keçirlər. Baxın, mübarizə apara-apara, tutula-tutula, işdən çıxarıla-çıxarıla, çörəyə möhtac qoyula-qoyula, üzərimizdə işləyirik, təşkilatlanırıq, təhsilimizi artırırıq və bu nümunəni Azərbaycan cəmiyyətinə təqdim eləmək lazımdır. Necə təqdim eləyəcəyik ki? Bilməliyik ki, biz Azərbaycan xalqını xalqla birlikdə xilas eləməliyik. Biz Azərbaycan xalqını xalqsız, tək başına xilas eləməyəcəyik. Belə bir iddiamız yoxdur, bu mümkün də deyil. Xalqı ayağa qaldırmalıyıq. Xalqı necə ayağa qaldıracaq? İlk növbədə şəxsi nümunələrimizlə ayağa qaldıracaq. Başqaları qorxanda qorxmayacaq. Başqaları təslim olanda təslim olmayacaq. Başqaları mümkün deyil deyib həs eləyəndə biz irəli gedəcəyik. Biz şəxsi nümunəmizlə, təşkilatlanmağımızla Azərbaycan xalqına mesaj verəcəyik. Onu inandıracaq ki, mümkündür. Azərbaycan xalqı necə müstəqilliyini vaxtı ilə Sovetlər İmperiyasından sökə-sökə alıb, dünyada ilin xalqı olub, indi də ailə hakimiyyətindən demokratiyasını alacaq, azadlığını alacaq, insanca yaşayışını alacaq. Necə alacaq? Kütləvi mübarizə ilə alacaq. Necə kütləviləşəcəyik? Şəxsi nümunələrimizlə kütləvləşəcəyik, qorxuya meydan oxumaqla kütləvləşəcəyik və bütün Azərbaycan xalqına deyəcəyik ki, mümkündür, bizimlə birlikdə olun, bizimlə bir sırada olun, hamımız.